Rusya sülməramlılarının Qarabağda yerləşməsi Azərbaycana hansı müsbət və mənfi nəticələr verəcək? Mənim fikrimcə, yəni 21-ci əsrdə yəni hər şey müharibə yolu ilə həll eləməyin sonu yox idi. Ən azından hamımız bilirdik ki, bunun sonunda bir sülhlə bağlanmağı və yəni sülhlə bağlanacaqdı. Ona görə də mənim fikrimcə bu ancaq bizə müsbət tərəfdən gələcək. Yəni prezidentimiz əgər bu müqaviləni imzalayıbsa, deməli bir şey bilir, hamımızdan da çox şey bilir. Ona görə mənim fikrimcə bu barədə danışmaq ki, bu bizə mənfi təsir göstərəcək falan, insanları ruhdan düşürmək düzgün deyil. Mənim fikrimcə bu sadəcə müsbət tərəflərini bizə göstərəcək və Rus sülhməramlarından başqa Türk sülhməramlar, bizim qardaşlarımızın da orada olmağı bizə daha çox rahatçılıq verməlidir və biz sadəcə Qarabağımızın 30 il sonra azad olunmağına sevinməliyik. Valla bu müsbət nəticələr o vaxt verəcək ki bizə. Birinci o sülhməramlar ermənilərlə orada oturduracaqlar. İkinci də o sülhməramlar orada olmasa Ermənistan tərəfdən bu hər hansı bir raketin atılmasına onlar özləri reaksiya verə bilərlər. Ermənistan tərəfdən indiyə qədər nə qədər raket atılırdı? Biz onlara cavab verə bilmirdik. İndi raket atılsa məcbur onlara cavab veriləcək. Sülhməramlılar bunu görəcək və onlara biz göstərəcək ki, məsələn, faktlar budur. Onlar sülhməramlı, bu indi 90-cı illərin sülhməramlısı deyil. Bu Beynəlxalq Millətlər Təşkilatının sərəncamında Millətlər Təşkilatının gözünün qabağında olan sülhməramlılardır. Bu hamı buna nəzarət edir. İkincidə ki, orada monitor qrupu olacaq. Türkiyə silahlı qüvvələri gəlib ona baxacaq, Rusiya hərbiçilərindən bərabər. Nə iş pisdir ki? Biz məsələn, neçə ilə bundan qabaq, 5-6 il bundan qabaq deyirdik ki, nə olar, elə 5 rayonu versinlər, sonra 2 rayon, Qarabağa yüksək status verək, heç söhbətdə nə Hadrut vardı, nə Şuşa vardı, heç biri yox idi. Sərsəng su anbarı, su qovuşan su anbarı onlardaydı. Maşallah, indi olan hamısı almışı, nə pisdir ki? Sonuncu, məncə, çox ucun gözlənilməz oldu qərar. Qorxulu oldu ki, təzdən həmən köhnə vaxtı olan hadisələr yenə təkrar olunar, Ruslar bu yenə cuma bilər. Amma sağ olsun, Türk xalqı gələndən sonra biraz rahatlaşdıq, bildi ki, yəni ki, hər şey yaxşı olar. İnşallah yaxşı olar, amma yenə də Ruslar orada da şübhəli olur. Rus qoşunlarını hər hansı bir şəkildə laf sülhməramlı olmağa şəkildə Azərbaycanda qalmağa yol verilməz. Bu mənim bir şəxsi fikrim. Əlbəttə ki, Rus sülhməramlı nə adından olsa, Rus sözü ilə sülh sözü eyni mənaya çıxmır, bir yerə çıxmır. Deyirdilər mir, amma Əfqanistan, Rusya, hər yanı dünyanı qarışdırırlar. Yəni, bugünkü gündə 30 il bundan qabaq Rus çıxıb, red bol getmişdi. İndi təzədən gəlmə Azərbaycana mənə edir ki, yol verilməz. Ümid edirəm ki, 30 il əvvəlkindən fərqli olacaq.